real MTK zəbd edib bizim bu ərazini, bunlara kim sənət verib bilmirəm. 13 sot ərazidir, bunların kağızında 23 sot göstərilir. Kanalımıza müraciət edən Nobel Prospekti 187-də yaşayan Məhərrəm Hüseynov deyir ki, real MTK onların ərazisini zəbd edib. Ərazinin 13 sot olduğunu, lakin binanın tikilməsi üçün sənədlərdə 23 sot göstərildiyini bildirir. Vətəndaş bir ildir ki, onların rahatçılığını pozan şirkətdən bezdiklərini və məsələ ilə bağlı adiyyatı qurumların tədbir görməsini istəyir. Bu vəziyyət bir ildən artıq da davam edir bizim bu məhlədə. Bu MTK, real MTK zəbd edib bizim bu ərazini, bunlara kim sənət verib bilmirəm. Hansı sənətə uyğundur, siz özünüz də görürsünüz bunların bizə verdiyi zülümü, qazdıqları yerdən çıxan suyu da. Ərazi ilə onların arasında olan məsafədə cəmi 13 sot ərazidir. 13 sot ərazidir, bunların kağızında 23 sot göstərilir. Bilmirəm, indi binanın bura yerləşdirmək üçün icazə almaq üçün bunu eləyiblər, nə eləyiblər bilmirəm, amma fakt olaraq burada 13 sot ərazi var. Bunlar bir ildən artıqdır, bizi də boğaza yığıblar. Uşaqlarımızın, böyüklərimizin günü güzaranı yoxdur bunların əlindən. Bu bizim binamızdır. Bax, iki mərtəbəli binadır. Burada yaşayırıq biz. Neçə illər sakit yaşayırıq. Bunlar bizim sakitliyimizi pozurlar. Məsafiyə baxın. Məsafiyə baxın. Bunlarla bizim aramızda olan məsafiyə. Görün, burada ev tikmək olar, nə hündürlüyə görsün. Bu da bunların ərazisi. Sizdən xahiş edirik, bunu işıqlandırasız. Bəlkə bir başlı sabahda adamlar bizə kömək eləyə bunların əlindən. Sağ olun, minnətdaram.